Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz eminatlarım bizi izlediğiniz için. İran Prezidenti İbrahim Reisi Türkiye'ye sefer edecek. Big Azak Harici Medya istinadan haber verir ki, bu barədə Türkiye'nin Harici İşler Naziri Hakan Fidan mətbuat konferansında deyib. Qeyd edək ki, Türkiye'nin Xarici İşler Naziri Hakan Fidan İranlı həmkarı ilə mətbuata açıqlamalar verib. Onlar bu konferansa bir neçə məsələyə toxunub. Nazir, İranın Prezidenti İbrahim Reisinin yaxın tarixdə Türkiye'ye səfər edəcəyini bildiribmiş.